benim anasıyam. Özü könüllü yazılmışdıyız, biz evde bilmedik. Hiç körpəsinin de özünü görmedi, o da vətən sevən idi ki. Çok güzel evladıydı, bir de şirin evladıydı ki hiç anasını, dedesini, hiç kəs incitmedi. İşitdi ki, müharibə başlayacak, hiç biz bilmedik, getdi könüllü yazıldı. Bakıda işleyirdi. İşittim ki, cəbiyyə çağırırlar, cəbiyyə gedim. Hiç üzün görmedim. Tez evlenmişdi. Yoldaşının 2 aylık hamileydi o gedəndə. İndi 7 aylık körpəsi dünyaya geldi, indi yaş yarımındadır. O ata deyəndə biz ölürük. Atasını çağırır, şəklinə baxır, gedir, öpür. Anı o necə dözsün, dözmək olmur. Yerleri cennet olsun. Bunların hakkında çok danışabilirim ama danışabilmiyorum. Yeri cennet olsun. Buluyev Akşin'in anası. Biz analar yaşamıyoruz. Həmin gün ölmüşük biz. Çox çətindir. Çox. Akşinsiz bizə çox çətindir. Vallahi ölürük, ölə bilmirik. Ne deyə bilərəm? Akşin 7 il 9 dənə orada çalışırdı. Akşin... Ne deyə bilərəm? Bu kadar söz var deyim, Akşin hakkında, bütün şehitlerimiz hamısı kahramandı. Akşin de benim kahramanımdı, elin kahramanıdır. O da bizim kohumumuzdu, o da mayor idi. Akşin o kadar kahramanlıklar eləyib, Allah deysem ne bileyim, diğerisi anasıdır, hamısı kahramandı, hamısı bizim kahramanımızdı. Allah rahmet eylesin. Rəhmət dilimə sözdən acığım gəlir. Onlar ölməyib, yaşayırlar. Vallahi həqiqətən də mən gündə danışıram. Ağlayıram da, girəyli də eləyirəm. Axırda da deyirəm ki, sən qəhrəmansan Akşin. Nə az para zəhmət çəkmişəm, halalın olsun. Akşin elə iyiydi. Nə deyim? Akşin çox valideyninə çox. Bir dəfə bizi incitmədi. Bir dəfə. Ne kadar istedim ki onun nesebi inci sözün yadıma salam, sala bilmirəm. Hamısı ne fəxr edir. Mən valla ne kadar ağlasam da ağlayacağım, ömür istəmirəm Akşindən sonra. Heç inanıram, heç analar istəmir övladından sonra ömür. Ama yanıb tökülmüş. Bizim. Bu ümmətin anası. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Analarına, atalarına, hamısına səbir versin. Həsən balamızın da ruhu şad olsun, anasına səbir verin. Fəxr edirəm hamısı ilə. Hamısı ilə fəxr elənməlidir, bütün şəhidlərimizlə. Həsən balamız da onun üçün. Bütün balalara, bütün şəhidlərimizə. Sizin Allah rəhmət edəsin. Bütün şehit balalarımız bizi bacı elədi. Kaşık balalarımızın toyuna gəliydik. Balaların toyuna gəliydik. Kaşık tanımıyorduk birbirimizi. Anca indi biz birbirimizden ayrılmırız. Birbirimizden, yakınlarımızdan, əzizlərimizdən en yakın şehit analarıdır bize. Bacılarımız olup, analarımız olup. Bir-birimizden ayrı yaşaya bilmirik. Ona göre ki, derdimiz birdir. Necə el-elə tutu, balalarımız hamı cennette bir yerdədirlər. Biz de Allah ayırmasın bizim birliğimizi. Həmişə də bir olan. Ona göre ki, derdimiz bizimdir. Bala dağıdır. Allah bütün şehitlerin ruhunu şad eləsin. Anaları olmayan,
şehitlerimizin de həmişə anasıyım. Həmişə anasıyım. Onlar bilməsə də həmişə Quran oxutdururam. Bütün şəhidlərə, Yasınlara, tək mən yox, bütün şəhid anaları. Ağlayanda da bütün şəhidlərə ağlayırıq. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Qazilərimizə can sağlığı versin. Allah cəbhədəki bütün əskərlərimizi qorusun. Heç bir balanı atasız eləməsin, ata deyib axtarmasın. 15 isindir ya burada, amma əlindən tut tapardı, bağçı yapardı. Beşliğimi vurdu. Şehitlerin balalarından sen hiç kim aparmadı, boyunu büşük ettin. Allah bütün şehitlerimize rahmet eylesin, o cümleden yoldaşım Həsənə de. Düzdür, o evlatlarını görür, prost evlatları onu görmür. Mənim de onların da boynuna böyük yük düşüb, məsuliyyət düşüb, inşallah ölənə kimi onun adını yaşadacaq. Övladları da həmçinin arzusuydu, övladları oxusun, təhsil alsın, bir yaxşı yerlərə gəlsin. Mənim də bir ana kimi, yəni borcum odur ki, yoldaş kimi ona layiq övlad böyüdüm. Düzdür, mən də qadın xoşbəxtiyim, qoymuşam tabutda. İndi mən də bir evin həm kişisiyəm, həm qadınıyam. Yəni özümü Həsən kimi hiss edirəm, sanki o mənim daxilimdədir. Amma bundan sonra heç bir qadın öz xoşbəxtliyini bastırmaz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid analarının, şəhid atalarının qarşısında baş əyirik. Allah bütün cəmi şəhidlərimizi, ruhları şad olsun. Qazilərimizə, müharibə veteranlarımızə Allah uzun ömür, can sağlığı versin. Yanır vətən işıqları. Gəlir vəfa soraqları, Əbəlfəzin qonaqları, şəhidlərə səlam ola, şəhidlərə səlam ola. Şəhidlərə səlam ola, ya, ya. İgidlərə səlam ola, ya, ya. Şəhidlərə səlam ola, ya, ya. İgidlərə səlam ola, ya. Şəhidlərə salam ola, ya, ya. İgidlərə salam ola, ya, ya. Şəhidlərə salam ola, ya. İgidlərə salam ola. Dilindənəm pəyan olan, şuar insicam olan, de hacetin tamam olan, şehidlere selam olan. De hacetin tamam olan, şehidlere selam olan. Töküldü cephelerde kayan, şeriyet oldu cabidayan. Buyurdu sahibe zaman, şehidlere selam ola, ya, şehidlere selam ola, ya, şehidlere selam ola, ya, ya. İgidlere selam ola, ya, ya. Şehidlere selam ola, ya. İgidlere selam ola, ya. Şehidlere selam ola, ya, ya. İgidlere selam ola, ya, ya. Şehidlere selam ola. İgidlere selam ola, ya. Həsənin ikinci il düğünüdür. İstərdim ki, Həsənin evlatlarını toyuna dəvət edeyim. Allah bütün şəhidlərimizin ruhu şad eləsin.
Allah qazilərimizə can sağlığı versin. Bütün əsgər balalarımızı qorusun. Allah ordumuzu qorusun. Allah Azərbaycan xalqı həmişə qorusun. Torpağımızdan sülh əski eləməsin. Salam olsun hər kəsə, burada şəhid valideynlərə əyləşib analar, ataları, olan əllərinə də bir anlığını qarşılığına başlayıram. Əsəl-əsəl, bizim xidmət yoldaşımız bir hərbi hissədə, bir bölükdə xidmət edirik. Həm də döyüş yoldaşımızın. Həsən həm idman seydi yüksək nəhiyyətlərdə olub, həm də bizim aramızda çox hürməti var idi, artıq hürməti var idi. Bütün dostların, xidmət yoldaşlarının hamısının arasında yüksək hürmətə mal olmuşdu. O dərəcədə biz ona inanırdıq. Sən nəsə bir məsəl olanda hamısı ki, Həsənlə görüşürdük ki, belə bir gün səhv eləyəmək, Həsənlə məsləhətləşirdik. Cür döyüşdə şəhid olanda, onun dostlarında biz o qədər ruhla düşdük ki, biz inanmadıq ki, Həsən şəhid olub. Düz deyilir ki, hələ də inanmırıq ki, biz Həsən şəhid olmağına. Deyilə bilir ki, nalasa qaydacaq, Allah rəhmət eləsin. Amma biz o insana o qədər inanırdıq, o qədər güvənirdik ki, bizə çətin vəziyyətdə olan da adamın o qədər dayaq olan insanındır. Biz o rəhmə də gedəndən sonra bütün döyüşçülər hamısı inanmadılar. Hamısı da düşdülər ki, Həsən kimi insan, həyatdan insan. Bizim bir an deyir ki, Həsən kimi insan şəhid olursa, insan rübam Allah'a necə edir? Allah rəhmət eləsin. Onun iki övladı var, Ömər, Həsən, Zamal. Biz inanırıq ki, o da bölgəndə atalana layiq bir övlad olacaqlar, valideynlərinə. Allah onun iki övladını sağ-salamat böyütsün, inşallah. Həsənin anasının əllərindən öpürəm, o cür övlad böyütmüşdü, boya başa çatırmışdı. Allah rəhmət eləsin. Cəbhəyə, heç evdən getməmişdi, Bakıda işləyirdi, Bakıdan getmişdi. Çox kədərliyik, o ailəli idi, amma evladı yox idi. Onun da özündən 7 ay sonra evladı dünyaya gəldi. Evladının yaş yarımındadır, öz adını daşıyır, biz onunla fəxr eləyirik. Bütün şəhid analarına səbir diləyirəm. Allah rəhmət eləsin, yerləri cənnət olsun. Allah bizə də səbir versin. Şəhid Həsən balamızın ikinci mövlüdüdür. Allah şəhadətini uzaq eləsin, yeri verişdirəsin. Anasına, balalarına, yoldaşına uzun ömür, can sağlığı nəsib eləsin. Allah tüm şəhid analarına,
Fatih Zahran səhvindən, atalara yakın peygamber səhvindən nəsib eləsin. Allah devletimizi, milletimizi, halkımızı korusun. Bizim bu birliğimizi bizə çox görməsin. Cəhbə bülgəsindən olan ballarınızı korusun. Ordumuza güc qüvvət versin. Yəni düşmənin başını özünə qarışdırsın. Allahda bir arzum var ki, bizim xalqımız, igidlərimiz heç kəsin yanında başı əyilməz. Həmişə uca olsun. Həmişə güclü, qüvvətli olsun. Güc birlikdədir deyirlər. Əgər güc birlikdə olsa, vətən basılmaz. Ağlama, şəhid anası, ağlama, ağlama. Şəhid anası, ağlama. Hər şəhid daşına pir deyəcəyəm. Axan göz yaşına dur deyəcəyəm. Zamana yanma sir deyəcəyəm. Ağlama şəhid anası, ağlama. Zamana yanma sir deyəcəyəm. Ağlama, şəhid anası, ağlama. Həyat yaranandan üzü qaradır. İnsanlar çoxalıb dünyada dərdir. Dərdi olanlara təsəlli yardır. Ağlama, şəhid anası, ağlama. Dərdi olanlara təsəlli yardır. Ağlama, şəhid anası, ağlama. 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 Vətən müqəddəsdir, qorunsun gərək. Vətən sevgisiylə döyün sürürək. Dar gündə yolunda can qurban verək. Ağlama şəhid anası, ağlama. Dar gündə yolunda can qurban verək. Ağlama, şəhid anası, ağlama. Həyat yaranandan üzü qaradır. İnsanlar çoxalıb dünyada dərdir. Dərdi olanlara təsəlli yardır. Ağlama, şəhid anası, ağlama. Dərdi olanlara təsəlli yardır. Ağlama, şəhid anası, ağlama. Ağlama, şəhid anası, ağlama. Ağlama, şəhid anası, ağlama. Ağlama, şəhid anası, ağlama.
ağlayan gözünün yaşına kurban. Kar kimi ağaran saçına kurban. Şehidimin mezar taşına kurban. Ağlama şehid anası, ağlama. Şehidimin mezar taşına kurban.